Bugün ASAIF'in nöbeti Roma forumudur. Bugün aramızda 45 ülkeden 350 nefer iştirakını gözlese daha fazla azaldı 500 nefer gencimiz var. Her birinize büyük manada göre teşekkür ederim. Bu forumun Ersel gelmesinde ve desteğinde hususuyla Cenab-ı Prezident İlham Aliyev'e teşekkürümüzü bildiriyor. Bundan ilave Azerbaycan Respublikası'nın İtalya'daki Fevkalade ve Salahiyyatlı Sefiri Cenab-ı Vagif Abbasov, Vagif Sadıkov üstlüyor. Azerbaycan Gençler ve İdman Naziri Azad Rahimov, Prezident Administrasiyası Şöbə Müdürü ve Əməkdaşları, Təhsil Nazirliyi Nazir Mavini ve Əməkdaşları, Neft Fondu İcraçı Direktörü, Rabitə ve İnformasiya ve Teknologiyaları Nazir Mavini, Asan Rəhbəri, Dövlət Qulluğu üzrə Komissiya Rəhbəri ve diğer dövlət qurumlarının rəhbərləri ve əməkdaşlarına teşekkürümüzü bildiririk. Bildiyiniz kimi ASAIF 13 yılda artık fəaliyyət göstərir. Rəsmi olarak ise 24 sentyabr 2010-cu ildə qeydiyyatdan keçmişəm. Ve bir daha vurğulayıram, bugün 45 ölkədən 550 iştirakçı ASAIF Roma forumuna toplaşmışdır. Bundan önceki forumlar Strasbourg, Budapest, Viyana forumları ve Roma forumu birbirinden fərqlənir. Bundan önceki forumlar Avropada təhsil olan ve mezun olmuş gənclərin bir araya toplandığı bir forum. Ve 250 iştirakçı var. Ve bugün artık Şimali Amerika'dan, Afrika'dan, Uzak Şərqdən, Çin'den, Asya'dan, Avustralya'dan, Yeni Zelanda'dan, Porto Rico'dan, Amerika ve Kanada'dan ve diğer bütün ülkelerden, 45 ülkeden aramızda iştirakçılar var. Bugünkü iştirakçılar arasında şahsi vesayetler hesabına alan, təhsil olan gənclərimiz var. Böyük əksəriyyət isə dövlət proqramı 2007-2015-ci ildə Azərbaycan gənclərinin xaricdə təhsili üzrə dövlət proqramına əsasən o proqram sərəncama əsasən təhsil olan gənclərimiz bu yüzyılda əksəriyyət təşkil edir. Və bunun üçün də bu proqramın sərəncamını icrasını dəmək üçün hər bir kəsə təşəkkürümüz var. Xaricdə təhsil 1918-ci illərdən 100 nəfərin xaricə göndərilməsi ilə başladı. Lakin ilkin böyük təşəbbüs, ən böyük əsrək 70-80-ci illər arasında Sovetlər İttifaqının tərkibində olmasına baxmayaraq Ulu Öndər Heydər Əliyev birbaşa təşəbbüsü və dəstəyi ilə hər 1000 nəfər olmaqla xarici təhsilə göndərmişdir. Və bu gün də bu siyasəti davam etdirən Cənab Prezident İlham Əliyev 2007-2015-ci illər üzrə Azərbaycan gənclərinin xaricdə dövlət proqramı qəbul etmişdir. Və bu proqramla hal-hazırda 1800-ədək Azərbaycanlı təhsil alır və məzun olur. Azərbaycan dövlət siyasətinin özəyi və məqsədi Azərbaycan vətəndaşıdır. Azərbaycan gənclər siyasətinin əsas predmeti Azərbaycan gənclər. Bugün Azərbaycan gənclər siyasətini çoğunluqla davam edir. Bunun xarici təhsil olan gənclərimiz, intellektual potensiala malik olan insanlarımız, dünyanın ən reytingli universitetlərində təhsil olan gənclərimiz bu proqramın və bu siyasətin uğurunun nəticəsi var. 2004-2009-cu illər dövlət proqramı və yenicə qəbul olunmuş 2011-2015-ci illərdə Azərbaycan gənclərində dövlət proqramı buna bir sübutdur. Və bugünkü forumda bu proqramın bir parçası kimi gəlir. Və burada səslənən təkliflər, müzakirələr o proqrama təklifləriniz kimi daxil olacaqdır. Əziz gənclər, hörmətli qonaqlarımız, Azərbaycan Respublikası rəsmiləri və gələcəkdə siz rəsmi olacaq gənclərimiz. Çox uzatmaq istəmirəm. Hər birinizə uğurlar arzu edirəm. Bu 2 günlük forumda hər kəsə öz intellektual potensialından maksimum şəkildə faydalanmağı Gənclər təşkilatlarının rəhbərləri və üzvləri, hörmətli dostlar. İcazə verən Azərbaycan Respublikasının İtaliyadakı səfirliyin heyəti adından sizi
İtalyanın bu gözəl paytaxtı olan Roma şəhərində sizi salamlayım. Forumun işinə, sizə iştirakçılara uğurlar diləyim. Mən çox şadım ki, keçən il Budapeştdə forum, o ilin 2012-ci ilin forumu zamanı təklif etdiyim, deməli, bu təşəbbür etməni, növbəti forumun İtalyada keçirilməsi nəhayət gerçəkləşib. Mən çox şadım ki, bugün 400 nəfərdən çox iştirakçını Romada biz artıq bu forumda görürük. Onu da qeyd edeyim ki, bizim İtalyanla Azərbaycan arasında olan əlaqələr çox yüksək səviyyədədir, həm siyasi cəhətdən, həm iqtisadi cəhətdən, humanitar və digər sahələrdən. Təhsil, gənclər təşkilatları bu bizim üçün demək olar ki, bir yeni sahədə. Amma mən çox şadam ki, bugün bu forumun iki gün ərzində quracağımız əlaqələr İtalyanın gəncləri ilə, İtalyanın gənclər təşkilatları ilə bu sahədə olan əməkdaşlığımızın zəminini yaradacaq və uğurla inkişaf edəcək. Bildiyiniz kimi, İtalya artıq 6-cı ildir ki, Azərbaycanın xarici ticarət sahəsində, dünya miqyasında ən böyük tərəfdaşıdır. Bizim ticarət dövriyyəmiz bu dövlətlə artıq 9,5 milyard dolları keçibdir və müqarəm ki, artıq bu il ya da ola bizim gələn il bizim nəhayət 10 milyard dolar ticarət dövriyyəsində gəlib çıxacaq. Hər il bizim səfirlik, hər ay bizim səfirlik təxminən 500-600 İtalya vətəndaşlarına 500-600 viza verir. Cari amici, sono lieto di sottolineare come a questo forum partecipino anche rappresentanti del governo italiano, rappresentanti di organizzazioni che cooperano con gli italiani, rappresentanti di associazioni di studenteschi italiani. L'Azerbaijan e l'Italia compongono di una cooperazione forte e di alto livello. Mi auguro che questo evento offra un contributo bene allo sviluppo della relazione tra il gioventù dell'Azerbaijan e dell'Italia. Grazie. Tüm bu forumları birleştiren bir esas meksed var. Regioni poi rappresenta il futuro non solo del nostro paese ma il futuro del mondo. Per cui complimenti a questa bella iniziativa e buon dia. Grazie. İndi isə söz Azərbaycan Respublikası Prezident Administrasiyasının Siyasi Təhlil və İnformasiya Təminatı Şöbəsinin müdürü Elnur Aslanov. Müxtəlif ölkələrdə, Fransada, Strasburgda, Macaristanda da beşdə və bugün də Romada Azərbaycan tələbələri toplaşıb, tələbələrimizin nailiyyətləri, uğurları,
qələbələri, sevincləri, eyni zamanda təbii ki, problemləri haqqında fikir mübadiləsi aparıb, müzakirələr keçirib, tələblərimizin tərk edir. İqtisadi cəhətdən tənəzzül edir. Siyasi cəhətdən ölkə yalnız xarici dəstək hesabına yaşayır. Və bunun müqabilində Ermənistan heç bir zaman Azərbaycanla rəqabət apara bilməyəcək və Azərbaycanla Ermənistan istənilən rəqabəti tam olaraq Ermənistanın iflasına gəlib çıxaracaq. Zatən dövlətləri də Azərbaycan ərazisində qurulubdur, insanları da ölkəni tərk edir. Bu ölkə Ermənistan anlamalıdır ki, Dağlı Qarabağ ərazisi Azərbaycanın tarixi torpağı olaraq, Azərbaycanın tarixi torpağı olaraq da qalacaqdır və Azərbaycanı da mütləq şəkildə Ermənistanın zəbdindən sonra qaytarılmalıdır. Deyəcəklərimiz və edəcəklərimiz təbii ki, çox. Qarşıda çox önəmli illər və zamanlar var. Bugün bu bütün missiyanın həyata keçirilməsində bizim əsas məqsədimiz və əsas istiqamətimiz siz gənclərsiniz. Siz gənclərin intellektual inkişafı, siz gənclərin təşəbbüskarlığının artırılması, sizlərin gələcəkdə dövlət siyasətində fəal işləriniz Azərbaycanın gələcəkdə inkişafını təmin edəcəkdir. Məhz bu baxımdan Cənab Prezident 2007-2015-ci illər proqramını imzalayıb və bugün o proqram çərçivəsi ilə də millərlə Azərbaycan tələbəsi xarici ölkələrdə öz təhsillərini davam edir. Biz güman edirik ki, o proqramın davamı da olacaq və Azərbaycanın gələcək top menedjerləri dünyanın ən aparıcı universitetlərində, dünyanın ən aparıcı beyin mərkəzlərində öz təhsillərini təkmilləşdirəcəklər və Azərbaycanda bugün qurulan və bugün də danışılacaq yeni brendləri İstər təhsil, istər iqtisadi, istər sosio-mədəni brendlərin formalaşmasında aktiv şəkildə iştirak edəcəklər. Siz Azərbaycan gəncliyi anlamalısınız ki, daha da fəal olmalısınız. Dağlı Qarabağ, Ermənistan-Azərbaycan münaqişəsinin təbliğində istər internetdə, virtual məkanda, istər qeyri-virtual, yəni real məkanda bizim səsimiz haqq səsidir. Və siz ədalət cavcılarsınız. Siz Azərbaycanın gənc səfirlərisiniz. Azərbaycanın diplomatik təmsilçiliklərinin rəhbərləri bugün buradadır. Amma sizlər bilavasitə sahələrdə işləyən, universitetlərdə müəllimlərinizin və tələbə yoldaşlarınızın